Hoş gəldi. Həftənin ilk yarısının əsas suallarına sosial şəbəkə fəalı Demə Qoqi ilə birlikdə cavab axtaracağıq. Budur həmin suallar. İlin ən qəribə ölüsü. Azərbaycan vurulubsa Ermənistan əskərinin ölümü Əzrailin hansı siyasi oyunudur? Paşinyan mavr rolunda və ya ilanı tutandan sonra Seyidəhmədin başına nələr gələcək? Təyyarə kölgəsində. Qərb niyə bu dəfədə Batqaya heç nə edə bilməyəcək? Onu elə baxarıq. Ermənistanla sərhədimizdə ciddi təhlilinə ehtiyac duyulan hadisələr baş verir. Aydındır ki, heçnə ilk baxışdan göründüyü kimi deyil. Ötən həftə Laçın sərhədində Qara göldə gərginlik yaranmışdsa, bu həftə Kəlbəcərdə Ermənlərin "verin şorca" dedikləri yuxarı şorca sərhəd məntəqəsində insident baş verdi. Ermənistan tərəfin iddiasına görə insident nəticəsində 32 yaşlı kiçik seyajant Xudşudyan öldürülüb. Amma qəribədir ki, onun ölümü haqqında məlumatlar da kifayət qədər ziddiyyətli və dolaşıq idi. Dövlət sərhəd xidmətinin nümayəndəsi polkovnik Murad Nağıyevin bununla bağlı açıqlamasına diqqət yetirəyik. Ermənistan tərəfinin yaydığı informasiya ilə əlaqədar saat 14:40 radələrində Rusiya Federasiyasının nümayəndələri tərəfindən bizimlə əlaqə saxlanılıb və Ermənistanın hər iki tərəfin hərbi qulluqçularının guya havaya atəş açmaları nəticəsində bir hərbi qulluqçunun ayaq nahiyəsindən yaralandığını, bu hadisə ilə bağlı Azərbaycan tərəfinə hər hansı etirazlarının olmadığını bildirmələri barədə məlumat veriblər. Bir qədər sonra yaralanmanın qarın mayehəsindən olduğunu və hərbi qulluqçunun aldığı yaralardan vəfat etdiyini bildiriblər. Daha sonra isə hərbi qulluqçunun güya baş nahiyəsindən aldığı yaradan vəfat etməsi barədə bizə məlumat daxil olub. Aləmi qatıp qarışdırdınız, necə yəni ayağından vurulub, qarnından yaralanıb, sonra da başına dəyən güllədən ölüb. Bu Erməni əskəri Pikastonun çəkdiği portret sadır bəyəm ayağı başındadır, yoxsa əhə, başı qarnındadır. Maraqlısı da elə budur. Bu qarma-qarışıqlıq ondan xəbər verir ki, idyanə necə də prosesin gedişində düzüb-qoşublar. Gümandır ki, gərginliyin olduğu faktını diqqətə çatdırmaq üçün əskərin yaralandığı haqqında informasiya yaymaq isteyiblər, amma sonra yemək zamanı iştahları daha da artıb, qəra gəliblər ki, xırdacılıq etməyə lazımdır. Oğurluyduqsa milyon oğurluğa yatırıqsa, kraliça ilə yataq, yaralıydıqsa elə öldürəyik uşaqlarımız zərurət çıxanda yıxılıb ölürlər. Elə bu məntiqlə meydin də sayılır birdən ikiyə qaldırdılar. Halbuki hətta bir meydanın olması faktını izah etməyə çalışanda belə məntiq böhranı ilə üzləşirik. Qəribəd ki, insident ərazisində olan Azərbaycan əsgərlərinə hansısa xəter dəydiyi haqqında heç bir informasiya yoxdur. Nə Ermənistanın, nə Azərbaycanın istər rəsmi istərsə də qeyri-rəsmi mənbələri bu haqqda heç nə yaymayıblar. Amma qəribəlik bununla da bitmir. Erməni mənbələri hadisədən sonra guya Azərbaycan əsgərlərinin döyülüb qovulması haqqında növbəti videoları paylaşdılar. Mən deyəsən, doğrudan yarım litr vurmasam başım xarab olacaq idi. E. Yəni nə alır? Biz güllə atıb onların əskərlərini öldürmüşük. Onlar əvəzində atəş açmadan gəlib bizim əskərləri döyüb lər. Bunu kimsə izah edə bilər mənə? Çalışacağıq. Əvvəlcə ermənilərin verdiyi informasiyanın əsasında situasiyanı bir modelləşdirməyə cəhd edəyik. Biz atəş açıb ermənilərin əskərini öldürürük, onlar isə bir dənə də güllə atmır, əvəzində yaxınlaşıb bizim əskərləri döyüb ərazidən qovulurlar. Belə bir şey mümkün dümü? Təsəvvür edilə bilərmi? Dövlət Sərhəd Xidmətindən başqa Azərbaycanın daha iki rəsmi qurumu Ermənistan əsgərinin guya öldürülməsi haqqında informasiyaları təsdiq etdi. Təbii ki, Müdafiə və ardınca Xarici İşlər Nazirlikləri. İkinci idarəyənin işə qarışması məsələnin mahiyyətini anlamağa imkan verir. Yəni bütün bu oyun əslində xarici istifadə üçün düşünülüb. Guya Azərbaycan əsgərinin döyülməsi haqqında yayılan videolar isə xaricə ünvanlanmış informasiya aktivliyinin daxili avtoriteyə <auditoriyaya> təsirini neytrallaşdırmaq məqsədi daşıyıb. Hər belə insidentdən sonra Ermənistan israrla Kollektiv Təhlükəsizlik Müdafiəsi Təşkilatının işə qarışmasını tələb edir. Xüsusi olaraq qabardılır ki, insidentlər Ermənistanın ərazisində baş verir. Yəni KTTM-nin üzvü başqa dövlətin müdaxiləsi ilə üzləşdiyindən təşkilat nizamnaməsinin 4-cü bəndinə əsasən buna qarışmalıdır. QOTMT isə hər dəfə həssəd aparılması təmkinlə situasiyanı diqqətlə izlədiyini deyir. Son vaxtlar Azərbaycan-Ermənistan sərhədində yaranmış gərginlik təcili olaraq siyasi-diplomatik xarakterli tədbirlərin görülməsi, ölkələr arasında sərhəddə demokratiya və delimitasiya proseslərinin aparılması zərurətini artırır. Bu vəziyyətdə Ermənistan bəzi filmlərdə gördüyümüz diqqəti çəkməyə və mövzunu dəyişməyə üçün özə-özünü döyən personajlara bənzəyir. Amma hətta bu halda belə istəyindən ayılı ola bilmir. Yaxşı. Bəs özünü döyməkdə məqsədi nə idi, hə? Hər şeydən əvvəl bəhanə yaratmaq istəyir ki, Azərbaycanla kommunikasiyaların açılması haqqında danışıqlara gedilməsin. Rusiyanın baş nazirinin müavini üçtərəfli qrupda Moskvanı təmsil edən Aleksey Overçuk dünən bildirib ki, İççəkdəpun növbəti iclasının vaxtı Bakı ilə İrəvandan asıldı. Siyasi dildən tərcümədə bu Ermənistana müraciətlə səni gözləyirik, gəl otur danışaq deməyidi. O da marağlıdı ki, Ermənə əsgəlin öldürülməsi haqqında xəbərlər məhz İranın xarici işlər naziri Cavad Zərifin bölgəyə səfəri əsnasında yayıldı. Sir deyil ki, bu məsələdə İran da marağlı tərəfdir. O da təsadüfi sayılmamalıdı ki, Cavad Zərifin iki ölkəyə səfəri ədəfəsində Ermənistan mediasında guya 160 əsgərlərinin İran'da saxlanılması və qaytarılması üçün hansısa şərtlərin irəli sürülməsi barədə informasiya peyda olur. Ermənlilər özlərinin xass formada İranə eyham vururlar ki, baxın, istədiyimizi etməsəz adamımız dəyə bilər ha. Amma İran diplomatiyasının xarakterinə bələd olanlar bilirlər ki, Tehranla bu şəkildə danışmağın mənasısı yoxdur. Ermənlər hər iki istiqamətdə səs-küy qaldıranda Cavad Zərif cənab prezident İlham Əliyevin qəbulundaydı. Biz sizin Azərbaycan torpaqlarının azad edilməsində tarixi rol oynadığınıza inanırıq və sizi təbrik edirik. İndi isə regional sülh gətirmək üçün tarixi bir rol oynaya bilərsiniz və biz sizi Ermənistanla sülhən ail olmaq arzusunu ifadə etdiyiniz üçün təqdir etmək istəyirik. Bu çox əhəmilidir və biz buna nail olmaq, həmçinin işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasında və bərpasında hər hansı bir rolu oynamağa hazırıq. Ermənlər çox ümid edirdilər ki, İran kommunikasiyaların açılmasına əngəl törətməklə onların mövqeyini müdafiə edəcək. Bu məqsədlə bir məqamı tez-tez qabarddılar ki, əgər Zəngəzur dəhlizi işə düşsə, Ermənistan İran sərhəddi Azərbaycanın nəzarətinə keçəcək. Amma Cavad Zərifin bayaqçı sözlərindən anlaşıldı ki, onların ümidləri doğrulmuyor. Əksinə, İran bu məsələdə Azərbaycanla əməkdaşlıq etməyə daha yaxın görünür. Ən azı üzdə görünən budur. Ona görə də hazırda prosesi pozmaq üçün bütün vasitələr Ermənnilərdə məqbul sayılır. Digər tərəfdən, iyunun 20-sində keçiriləcək seçkilər də bütün bu proseslədə təsirini göstərir. Daxili siyasi yox, regional siyasi prizmadan qiymətləndirəndə əsas sual budur. Orda ümumiyyətlə kim kiminlə, nə nə ilə mübarizə aparır? Bu həftə Gallup mərkəzinin Ermənistanda sessiz qabağı keçirdiyi ilk böyük sosial sorğunun nəticələri yayımlandı. Nəticələrdən belə görünür ki, ölkədə ən populyar siyasətçi 5 baldan 2.5-ini yığmış Paşinyan yox, 3.9-unu yığmış Onbudsman Arman Tatoyandı. Bunun çox sadə bir açıqlaması var. Hazırda Ermənliləri insan hüquqları siyasətdən daha artıq maraqlandırır. Ermənlərin 38% belə düşünürlər ki, Azərbaycanla yaranmış sərhəd mübahisəsində Rusiyadan kömək gözləməyə dəyər. 31% Fransadan, 24% ABŞ-dan gələ biləcək dəstəyə daha ümidlirlər. Nə alınır? Minsk qrupunun Qərbdən olan həmsədidləri Ermənistanda Rusiyadan daha populyardılar. Sual ortaya çıxır, Paşinyanın nail olmaq istədiyi də əslində elə bu deyilmi? Aydındır ki, belə vəziyyət qaldıqca seçkiyə qədər Rusiya meylli namizədlərin reytinqi enməkdə davam edəcək, amma hazırda Paşinyanın Mənim addımım hərəkatının dəstəy reytinqi təxminən 25%, keçmiş prezident Robert Koçaryanın Hayastan blokunun reytinqi isə 14%-dir. Hal bu ki, əvvəllər bu fərq daha çox idi. Məntiksizlik alınır. Əgər Rusiya Ermənistana kömək eləmirsə, Rusiya Pərés namizədlə Paşinyanın arasındakı fərq niyə azalmalıdır? bəli yəqin ki belə bir effekt öz təsirini göstərir. Əhalinin 38% düşünür ki Ermənistanı ancaq Rusiya kömək edə bilər, amma etmir çünki hakimiyyətdə yanlış adamlar var. Amma bu nöqtəyə nəzərdən doğru adam sayıla biləcək Kaçaryan da Ermənistan cəmiyyətində Paşinyandan fərqli bir vəd vermir axı. O demir ki hakimiyyətə özü gəlsə 10 Noyabr anlaşmasını ləğv eləyəcək. Demir ki, seçilsə Zəngəzur dəhlizi yaradılmayacaq. Sadəcə deyir ki, bundan sonra Qarabağ məsələsini ancaq diplomatik müstəvidə danışa bilərik. Məsələnin hər hansı formada hərbi yolla həllindən söhbət gedə bilməz. Ölkə indi elə halda deyil ki, biz durub belə şeylərdən danışaq. İndiki vəziyyətdə Ermənistan çox uğursuz start vəziyyətindədir və biz praktik olaraq sıfırdan başlamalıyıq istər koçarıyan olsun, istər çarokyan, istər respublikacılar, istər maarifçilər, istər daşnaq sütün, heç biri hakimiyyətə gələcəyi təqdirdə Qaraqabğ və Zəngəzurla bağlı Paşinyanın etdiklərindən imtina olunacağını demidlər. Həmi başa düşür ki, bu mümkün deyil və həm görsənir ki, Paşinyan 10 Noyabr anlaşması kimi Zəngəzur dəhlizinin açılmasını da sərhədlərin delimitasiyasında həyata keçirsin və bundan sonra da bütün məsuliyyəti onun üstünə yığıb hakimiyyətdən kənara çatsınlar. Hazırda Paşinyan Ermənistan siyasətinin əli ilə ilanın tutulması istənilən Seyid Əhmədidir. Bir növ ham üçün qurbanlıq quzudur. Yəni Ermənistanın daxilindəki siyasi qüvvələr 20 iyun seçkisini, yox, ondan sonrakı mərhələni, post-Paşinyan dövrünü düşünürlər. Bütün qüvvələr ona keçid fiquru, öz işini görməli olan mavdır kimi baxır. Paşinyan isə var gücü ilə çalışır ki, eyni məqsədlə məsuliyyəti Rusiyanın və Rusiya meylli qüvvələrin üzərinə yönəltsin. Bu dəfə Ermənistanda təkcə KOTMT-yə deyil, BMT-yə də müraciət etməyə cəhdlərinin səslənməsi təsadüfi değildi. Amma bu günlərdə sərhəd məntəqəsində öldürülən erməninin taleyinə KOTMT-ni maraqlandıran da, Avropanı, onların başı tam ayrı adamı qarşıb. İndi Rusiyanın davlatopanında diqqəti Belarus ətrafında qızışan yeni qalmaqalda fokuslanıb. Bu məsələ sosial şəbəkənin Azərbaycan segmentinin də diqqət mərkəzində olduğundan gəlin onun üzərində bir qədər geniş dayanaq. Bəzi müxalifətçilər hətta Belarus prezidentinin Azərbaycanın dövlət başçısına göndərdiyi təbrik məktubunu da gətirib bu mövzuya cavabmağa çalışdılar ki, bu da növbəti dəfə ölkə müxalifətinin ideyasızlıqdan və arqumentsizlikdən necə əziyyət çəkməsinin göstəricisidir. Bax şərti şumda kəsirəm. Patikanın düz elədiyini desən məndən incibə. Cavabım xətrinə dəyəcək. E, mən qorxmuram. Deməli, mayın 10-ndan 15-inə qədər Afinada Delphi iqtisadi forumu keçirilirdi. Onun iştirakçılarının bir qismi mayın 23-ündə Ryan E şirkətinin həyata keçirdiyi FR 4978 nömrəli reys ilə Vilnius-a qayıtmalı idilər. Bəzi filmləridə belə klassik səhnə var ki, təyyarə havaya qalxandan sonra Onun göy əftəsindəki qaçmağa çalışan insanlar qurtulduq deyə dərindən rahat nəfəs alırlar. Amma həyat doğrudan da kinodan fərqlənir. Təyyarə havaya qalxanda həmin vəsin sərinliyinləri, yəqin ki, bir də Vilnius-da enəcəklərini düşünürdülər. Fəqət sən saydığını say gör, fəläk nə sayır. Yox, gör Batqa nə sayır. Batqada işin olmasın. Belarusun iddiasına görə, may 23-cüdə Minsk hava limanına belə bir məktub gəlib həmsun əskərləri tələb edir ki, İsrail Qəzza sektorunda atəşi dayandırsın. Avropa Birliyi İsrailə dəstəkləməkdən əl çeksin. Əks halda bilirik ki, Delfi iqtisadi forumunun iştirakçıları evə hansı reislə qayıdırlar. Həmin tayarəyə bomba qoyulub. Tələbimiz yerinə yetirilməsə, bomba Vilniusun üzərində partladılacaq. Belarusun Nəqliyyat və Kommunikasiya Nazirliyinin departament direktoru Artyom Sikorski keçirdiyi mətbuat konfransında bildirib ki, təhlillə bağlı Ryanair ekipaçılarına məlumat verildikdən sonra Minskə enmək təklif olunub və onlar könüllü sürətdə razılaşıblar. Havaya qaldırılan qırıcı təyyarə isə vəziyyətə nəzarət etmək və lazım olarsa kömək göstərmək məqsədi daşıyır. Ryanair pilotları bütün mülləri təksib etməyiblər, amma axtarış zamanı təyyarədən bom əvəzinə Nex Telegram kanalının rəhbərlərindən biri müxalifətçi Roman Potasevich tapılıb. Təbii ki, Belarusda axtarışda olduğuna görə onu həbs ediblər. Hadisənin səhərsi günü Avropa Birliyinin Brüsseldə başlayan samiti başdan-başa Belarusun tənqidinə həsr olunub. Halbuki əsas mövzu Rusiya ilə strateji münasibətlər olmalı idi. Avropa liderləri öz səmalarını Belarus, Belarus səmasını isə özləri üçün bağlayıblar. Hazırda Avropa təyyarələri həmin ölkənin üzərindən uçmurlar ki, bu da hər yəxisin 8-10 min dollar bahalaşması deməkdir. Amma Türkiyə, Rusiya, Çin daxil olmaqla bir çox ölkələr hava blokadasına qoşulmayıblar. İndi əsas sual budur ki, Avropa demokratiya xətrinə çoxmu xərce düşməyə hazırdır? Müşahidəçilərə görə o qədər də yox. Qəribəsi nədir? Reuters agentliyi Hamasın sözçüsü Fəvzi Badhumdan açıqlama alıb. O isə deyib ki, baş verənlərin onlarla heç bir daxili yoxdur. Yəni terror təşkilatının sözü Dövlətin sözünə qarşı qoyulur və daha mötəbər qəbul edilir. Məs belə oyunlarına görə Qərb demokratiyası heç vaxt dünyada ədalətin çoxalmasında heç bir ciddi rol oynaya bilməyəcək. Qərb demokratiyası jurnalisti həbs edən dövlətə necə yanaşmalıdır ki? Hə, yerə gəlmişkən gəl elə bu jurnalist məsələsini də aydınlaşdıraq. Roman Protasevich Stepan Putilo ilə birlikdə Nextda Telegram kanalını yaradıb idarə ediyən şəxsdir. Minskdə böyük mitinqlər keçirilən günlərdə onlar faktiki aksiyaları təşkil və idarə eləyirdilər. Heç bir müxalifət lideri bu işdə onlar qədər fəallıq göstərmirdi. Xaricdə yaşayıb xaricdən maliyyələşib bir ölkədə etirazları təşkil və idarə etmək bu jurnalistikanı Jurnalistikanın bir neçə funksiyası var və onların arasında ölkədə etirazların təşkilli adlı funksiya yoxdur. Heç bir yerdə yoxdur. Bax, bu başlayan yerdə jurnalistika bitir. Pa, jurnalistika bitirmiş. Yaxşı, lap tutaq ki, heç jurnalist deyil. Siyasətçidir. Siyasi rəqibi tutub içəri basmaq düzgün hərəkətdir ki, hə? Mən əsla siyasi müxalifliyə qarşı deyiləm. Sadəcə Onun tərəfdariyam ki, hər şeyə öz adı ilə çağıraq. Belarus burda da deklarasiya kimi maraqıldı. Çünki eyni oyunladı, bizdə də oynamağa və oynatmağa cəhd göstərənlər var. Siyasi proses iştirakçılarının jurnalistika ilə pərdələnməsi bütün hallarda niyyətin başqa olduğunu göstərdi. Belə bir yanlış düşüncə formalaşdırılıb ki, kimsə, hansısa fərd yaxud qrup əgər informasiya alətlərindən istifadə edirləsə, deməli jurnalistdir. Beləse belə anızdan blogerlər və onların fəaliyyəti söz azadlığı haqqında qanunlarla müdafiə olunmalıdır. Hal bu ki, müasir dövrdə jurnalistikanın alətləri ilə siyasi radikalizmin alətləri bir-birinə qarışıb. Çox vaxt eyni olurdu. Məsələn, sosial şəbəkə həm jurnalist üçün bir alətdir, həm də tam fərqli məqsədləri olan şəxslər üçün. Dünənə qədər belə deyildi. Var idi qəzet və məsələn, təbliğat vəsəiqəsi. Bu günsə məsələn Telegram kanalından jurnalist informasiya yaymaq üçün istifadə eləyirsə, siyasi ekstremist təşkilatçılıq məqsədi ilə faydalanıb bilər. Alət eynidir, amma alətin eyni olması istifadəçilərin statusunu eyniləşdirmir. Ona görə də hazırda jurnalistika nədir və jurnalist kimdir suallarında böyük dolaşıqlıq yaranıb. Qərbdə özünün yaratdığı bu dolaşıqlıqdan istifadə eləyir. Belə gələ izləşdirmək lazım deyil. Söznə açıq dey görək Batka səf eliyib yoxsa düz eliyib? Söhbət ondadı ki, əvvəlcə Batka nə eliyib sualına düzgün cavab vermək lazımdır. Batka jurnalisti həbs ettirib. Bu ayrı bir vəziyyətdir. Batka xaricdə otulub, xaricin pulları ilə ölkədə mitinqlər təşkil edən şəxsi həbs ettirib. Bu tamamilə ayrı məsələdir. Və xaricdə otulub, xaricin pulları ilə öz ölkəsinə hər hansı bir formada müdaxilə etməyə çalışanlar bilməlidilər ki, bir gün Onların da təyyarələri yerə endiriləcək. Necə yəni hər hansı bir müdaxilə? Məsələn, xarici sığınmış Putelo ilə Protoseviç ölkələrində kütləvi mitinqlər təşkil edə bilirdilər. Azərbaycandan Avropaya qaçmış guya mühacirlər bunu bacarmırlar. Bir dəfə mart ayında cəhd etmişdilər, nəticədə 3-4 nəfər yaşlı xala Torqoviya çıxmışdı. Azqala 2 aylıq təbliğatdan sonra mayın 21-də Növbəti dəfə guya 28 mayda aksiya keçirməyə cəhd göstərdilər. Dediklərininə görə hətta keçirdilər də, amma heç kim görmədi. Guya mitinq yerindən video paylaşılmışdı. Kadrdan ancaq Cəfər Cabbarlının heykəlinin yanındakı quşlar görünürdü. Baxanda düşündürdün ki, əcəba bu Hitchcockun filmi idi, nədir? Quşlar mutasiya elib, siyasi şuur qazanaraq mitinq mi keçirdilər? Yəni Azərbaycan variantında xaricdəkilərin ölkəyə siyasi müdaxiləsi alınmır. Buna görə də daha çox mənəvi, əxlaqi, ideoloji müdaxilələr etməyə çalışırlar. Məsələn, söyüş söyllərlə, bişmiş toyuqlar üçün nəzərdə tutulmuş stand-up şouları da göstərilə biləcək video xəbərlər hazırlayırlar. Məqsəd ideoloji cəhtdən cəmiyyətə müdaxilədir. Onların videolarına gələn minlərlə baxış da Yəqin bişmiş toyuqlardan gəlir, hə? Bəli, məhz elə bişmiş toyuqlardan gəlir. Çünki mən normal ağlı başında insanın oturub onlara niyə baxmasına heç bir izah tapa bilmirəm. Amma bunları keçək. Belarusdakı aksiyalardan çıxan ən vacib nəticə vaxtilə budur ki, hətta küçələrə 10 minlərlə insan tökülüşsə belə bununla hakimiyyəti dəyişmək mümkün deyil. Açıq şəkildə təsdiqləndi ki, bütün narıncı inqilablar siyasi yox, geosiyasi xarakterlidir və əgər 10 minlərlə insan Batkanı devirə bilmədilərsə, demək ondan 2 il qabaq da bir neçə min adam Sarksiyanı devirib Paşinyanı hakimiyyətə gətirə bilməzdi. İnsanlar siyasəti hiss eləyirlər, göy siyasəti yox. Orada prosesləri idarə edənlər kifayət qədər yaxşı pərdələnməyi bacarırlar. Pərdələnmiş niyyətlərdən qoruna bilmək üçün isə dövlət və xalq mütləq möhkəm olmalıdır. Xüsusilə də bizim kimi dövlətlər və xalqlar adına görə də hər zaman möhkəm olmalıdır.